Salam tələbələr, bugün sizlərlə birlikdə qəbul tipli 24 sualın izahına baxacağıq. Vaxt itirmədən keçək ilk sualımıza. İlk sualımızda görürük ki, 5 ədəd 4 hərfli sözümüz var. Variantlarda da 5 variantımız var. Hər biri 4 rəqəmdən ibarətdir. Buradan bilirik ki, hər bir hərf 1 rəqəmə uyğundur. İndi ona görə ilk olaraq yuxarıda hərflər arasında, yəni sözlər arasında nəsə fərqliyi axtarmağa çalışırıq. Məsələn, bu hissədə görürük ki, sonu Z ilə bitir. Amma digər sözlərə fikir versək, ikisi U ilə bitir, ikisi O ilə bitir. Yəni, yalnız biri Z ilə fərqli bir hərflə bitdiyinə görə variantlarda da ikisi 2 ilə bitir, ikisi 6 ilə bitir. Yalnız biri 4 ilə bitir. Ona görə bilirik ki, D variantı ukoz sözünün kodudur. Yəni, üzərinə yazırıq kodu. Ondan sonra U, K, O, Z. Bu hərflərin kodu bilindi. Uyğun olaraq digər sözlərdə də həmin hərflərin kodunu üzərinə yazırıq. Məsələn, U bilirdi 2-dir. Bütün U-ların üzərinə 2 yazırıq. Ondan sonra O bildiyi 6-dır. Bütün O-ların üzərinə 6 yazar. K bildiyi 5-dir. Bütün K-ların üzərinə də 5 yazar. Z-lərin yerinə də 4. Artıq bundan sonra cavabımızı rahat bir şəkildə tapa bilirik. Bizə oktu lazım idi. Oktu görürük ki, 65 ilə başlayır, 2 ilə bitir. 65 ilə başlayıb 2 ilə bitən yalnız bir variant var, A variant. Ona görə A variantını işarə edirik, keçirik ikinci sualımıza. İkinci sualımıza da artıq qaydanı bilirik. İkinci sualda da artıq qaydanı bilirik deyə birbaşa fərqliyi axtarmağa çalışırıq. Amma ikinci sual birinci sualdan biraz fərqlənir. Nə ilə fərqlənir? Sağ tərəfdə verilmiş rəqəmlərin, yəni ədədlərin. Rəqəmlərinin yeri qarışıq verilir. Məsələn, fikir versəz, 3-ü 9-dan başlayır. Amma burada hər biri fərqli hərflə başlayır. Yəni, rəqəmlərinin yeri qarışıq verilir. Ona görə sadəcə saylarına baxmalıyıq. Məsələn, saylarına baxaraq necə tapa bilərik? Fikir versək, hər bir sözdə ən az bir ədəd A hərfi var. Amma digər hərflərin heç biri bütün sözlərdə yoxdur. Ona asılsın, sağ tərəfdə baxırıq ki, hər bir ədəddə 9 rəqəmi var. Ona uyğun bilirik ki, A-nın kodu 9-dur. A-ların üzərində 9 yazırıq hər birini. Ondan sonra görürük ki, 2 sözdə 2 dənə 9 var. İndi onların arasında fərqliyi tapa bilərik. Görürük ki, 2 ədəd 9 onların birində başqa təkrarlanan hərf, yəni digər tərəfdə təkrarlanan rəqəm olmalıdır. Amma digər 2 9 olan sözə baxanda hər bir hərfi fərqlidir. Sağ tərəfdə ona uyğun baxanda 2 9 olanlara baxırıq, yəni bu ədədə, bir də bu ədədə baxmalıyıq. Üçüncüyə baxanda görürük burada təkrarlanan var. 7 var. Ona uyğun da bilirik ki, P-nin kodu da 7 imiş. P-lərin yerinə də 7 yazdıq. Sonra tayət sözündə bir ədəd elə y qalıb deyə onun kodu da bilirdik ki, digər tərəfdə 3-cü sətirdə yerləşən kod. Oradan da bilirik ki, yanın kodu da 3-dür. Y-ların yerinə də 3 yazırıq. Artıq yuxarıda tapdığımız kodları aşağı da köçürə bilərik. Məsələn, T-ni tapmışdıq 7, A-nı tapmışdıq 9, amma H, İ, bir də R kodu hələ ki bizdə yoxdur. 79-dan da başlayan 2 variant var deyə bizə
Digər hərflərdən ən az biri lazımdır ki, digər rəqəmlərdən, kodlardan biri lazımdır ki, biz cavabımızı tapa bilək. Ona gedirik yenə başqa nəsə axtarmağa. Görürük burada həyat sözünün 3 hərfi bilinir. Düşünürük ki, digər 2 hərfi tapa bilərik. 3 hərfi 3, 9, 7-dir. 3-cü sıradakı kod gedib. Yerdə qalanlardan 3, 9, 7 olan 4-cü sırada olan kod. Yəni 3, 9, 7, 1, 8. İndi fərqli axtaranda görürük ki, ə hərfi H-dan fərqli olaraq digər heç bir sözdə yoxdur. Amma H digər sözlərin bir neçəsində var. Məsələn, rahatda var, ikrahda var. Yəni, ona analoji olaraq da bilirik ki, 8 ədir, çünki 8 digər ədədlərdə yoxdur. 1 də H-dır, çünki 1 digər ədədlərin ikisində var. H olur 1, ədə olur 8. Burada H-ın yerinə 1 yazdığından sonra 791-dən başlamalıdır. 791-dən başlayan bir variant var, B variant. Onu da işarələyirik, keçirik 3-cü suala. 3-cü sualda görürük ki, nəticə hissəsindəki ədədlər çox kiçikdir. Amma digər tərəfdə onlardan qat-qat böyük ədədlərdən həmin nəticəni alıblar. Burada da bir ədədlərə fikir verəndə görürük ki, buradan çıxıb ala bilmirik. Bir-birinə bölünmür. Onu elə biz nə düşünürük? Sol tərəfdə ədədləri ya toplayıb, ya da ki, vurarıq, ya ədədlərin rəqəmlərini toplayarıq. Nəticə hissəsindəki ədədin kvadratına, kubuna və s. bərabər olar. Burada indi 31 ilə 32 burada 31 ilə 32 biz toplayanda görürük 64 alınır. 64 də 4-ün kubudur. 19 ilə 8 toplayanda 27 alınır. 27 3-ün kubudur. 5 ilə 3-ü toplayanda 8 alınır. 8 2-nin kubudur. 61 ilə 64 toplayanda alınır. 125 125 də nəyin kubudur? 5-in. Nərə cavab olur? 5. Dördüncü sualda 3 ədəd fərqli simvol var. Hər birini gördüyü işi tapmalıyıq. Ondan sonra da bu hissədə hesablayıb cavabımızı tapmalıyıq. İlk öncə qırmızı şərfiz rahat bir şəkildə görsənir ki, ədədin rəqəmləri cəmidir. Yəni 3, 1, 7. Bunları toplayanda 11 alınır. İndi də burada da 6, 4, 8 toplayanda 18 alınır. Smaylik işarəsi də asandır. Ədədin rəqəmləri hasil edir. 2, 3, 6. Vurduqda alınır 36. 4, 2, 3. Vurduqda alınır 24. Bu işarə də riyazi əmələrdən bizə tanışdı. Bu simvolun gördüyü iş. Simvolu çox da... Simvolu sol tərəfindəki hissəni çövürüb, üzərinə gəlib sağındakı hissəni. Gələk aşağıda hesablama hissəsinə. İlk öncə dedik ki, mötəriz daxilləri sağlamalıdır. Kərpic dedik, ədədin rəqəmləri cəmidir. 2, 3, 7. Toplayanda olur 12. Digər tərəfdə də dedik ki, rəqəmlərin hasilidir. 1, 3, 7. Vurduqda olur 21. 12 günəş işarəsi 21 bu qalıb bizdə. Bu da nəyə bərabər olur? Biz simvolun solundakı hissəni 3-ə vurub, sağındakı hissəni üzərinə gəlirik. Simvolun solunda 12 var deyə. 12-ni vururuq 3-ə, üzərinə gəlirik 21-i. 12-ni 3-ə vuranda alınır 36. 36-ın üzərinə də 21 əlavə etdikdə olur 57. 57-də görürük. Y variantında da işarələyirik, keçirik 5-ci suala. Beşinci sualda 3 və 4-dən 25 alıb, yəni 3 və 4-ə görə olduqca böyük ədəd. 8 və 2-dən 68 alıb, yenə çox böyük ədəddir. 7 və 4-dən də 65 alıb.
Yəni 7 və 4-ə görə çox böyük ədəd. Ona ilk öncə vurmanı yoxlayaq. Vurma toplama olanda görürük ki, 3-dən 4 toplayanda 7, vuranda da 12 alınır. 25-ə çata bilmir. Ona görə düşünürük ki, bundan daha böyük əməl görməliyik. Yəni vurmadan daha böyük nə ola bilər? Kvadrata yüksəltmə. İlk öncə cəmin kvadratı yüksəldək. Cəmləri edir 7, kvadrata yüksəldiyində olur 49. Görür, cəmlərinin kvadratı alınmadı. Ayrı-ayrı baxanda 3-ü kvadrata qaldırsaq 9, 4-ü kvadrata qaldırsaq 16. Bunları cəmləyəndə görür 25 alına bilir. Digər sətirlərdə yoxlayanda 8-in kvadratı 64, 2-nin kvadratı 4, cəmləyəndə olur 68. 7-nin kvadratı 49, 4-ün kvadratı 16, cəmləyəndə olur 65. Gəlir cavabımızı tapmağa. 2-nin kvadratı 4, 9-un kvadratı 81. Bunları da cəmləyəndə alınır 85. 85 də görürük. C variantında da işarələri keçiririk. 6-cı suala. 6-cı sual arıcılıq sualıdır. Amma sualda biraz xəta var. 2 cavab alınır. 2 yolunda izah edəcəm. İlk yol odur ki, 3-dən 6 almaq üçün 2-yə vurur, sonra 1 çıxır. Sonra yenə 2-yə vurur, bu dəfə 2 çıxır. Yenə 2-yə vurur, 3 çıxır. Yenə 2-yə vurub, neçə çıxmalıdır? 4 çıxmalıdır. 26-dan da 4 çıxanda alınır 22. Bu birinci cavab. İndi də ikinci yola baxaq. İkinci yol bu şəkildədir. Ədədləri ilk öncə bu şəkildə ayırmalıyıq. Bu şəkildə ayırandan sonra bu şəkildə ayırdıqdan sonra 3 və 5-in cəmi 8-i verir. 5 və 8-in cəmi 13-ü verir. 8 və 13-ün cəmi də bizə verəcək 21-i. Yəni Fibonacci kimi. Hər bir ədəd özündən qabağa gələn 2 ədədin cəmidir. Eyni qayda ilə altda da 6 ilə 10 toplayanda alınır 16. 10 ilə 16-nı toplayanda alınır 26. Buna uyğun olaraq cavabımız həm 21 ola bilir, həm də 20. 7-ci suala baxırıq. 7-ci sualda yenə müəyyən qədər Fibonacciyə oxşar qaydadır, amma üzərində başqa əməldə görülür. Burada 7-dən 8-i toplayır. Alınır 15. 15-dən 4 çıxır. Qalır 11. 8-dən 11-i toplayır. Alır 19. Yenə 19-dan 4 çıxanda alınır 15. 11 ilə 15 toplayır, olur 26. 4 çıxanda qalır 22. İndi də biz 15 ilə 22-ni toplayıb alırıq 37-ni. Bundan da 4 çıxanda qalır 33. Demək, sual işarəsinin yerinə yazılmalı idi. 33. 33-də görürük. C variantında da işarələri keçirik 8-ci suala. 8-ci sualda görürük ki, 2 ədəd bir-birinə bitişik. Altı bucağının daxilində yazılıb. İki ədəd də bir-birinə bitişik. Dörd bucağının daxilində yazılıb. Ona uyğun olaraq düşünürük ki, bunların üzərində ayrı əməl görmək lazımdır. Digərinin üzərində də ayrı əməl görmək lazımdır. Kvadratın daxilindəkilər kiçikdir deyə düşünürük bunları vuraq. 3-ü 9-a vuranda olur 27. Digərləri böyük ədədlərdir deyə düşünürük onları da toplayaq. Onları da toplayanda görürük alınır 27. Yəni bir-birinə bərabər alınır. Uyğun olaraq ikinci fiqurda da yoxlayaq. 17 ilə 25 toplayanda alınır 42. 7-ni də 6-ya vuranda olur 42. Görək burada da uyğun oldu. Onu kəsirik. Aşağıda cavabımızı tapmağa. 9-un üzərinə 11 gələndə olur 20. İndi bizə 4 var. 4-ü nəyə vursaq 20 alınar? Əlbəttə ki 5-ə. Nəyə cavab olur? Y variantı. Bunu da bildik. Keçirik 9-un suala. 9-cu sual əslində asan sualdır. Cavabı əslində görsənir. Hər bir üstdəki ədəd
Özünün altda yerləşən iki ədədin cəmidir. Altını biri toplayıb yuxarı yazıb 7. 4-ün altını toplayıb yazıb 10. 2-dən 4 toplayıb yazıb 6. 6-ya 10 toplayıb 16, üstünə yazıb. 10-dan 7-ni toplayıb ikisinin ortaq nöqtəsi olan yuxarıya 17 yazıb. İndi biz də 16 ilə 17-ni toplayıb yuxarı yazmalıyıq cəmlərini, yəni 33. 33-də görürük. D variantında da işarələyirik. Keçirik 10-cu suala. Onun sualda ilk öncə nəticə hissəsini fərqləndirməyimiz lazımdır. Nəticə hissəsində görürük ki, hansı olar? Əlbəttə ki, ortadakı hissə. Çünki ortadakı hissə həm böyüdür digər fiqurlardan, həm ortada verilir. İndi ona uyğun olaraq kənardakı hissələrdən, yəni burada 7-3-dən ortadakını almalıyıq. 7-3-dən ortadakını necə ala bilərik? Məsələn, 7-dən 3 çıxarıq. Qalar 4. 4-ü 2-yə vurarıq 8. İndi baxırıq aşağıda 3-dən 2 çıxanda qalır 1. 1-i 2-yə vuranda amma 3 alınmır, 2 alınır. Onu görürük ki, bu yol alınmır. Bu yol alınmırsa, çıxmaq alınmadı. Çıxmaq alınmadısa, deyilik toplamağı da yoxlayaq. 7-nin üzərinə 3 gəlirik. 10, 10-dan 8 almaq üçün 2 çıxarıq. Sonra 3-ün üzərinə 2 gəlirik. 5, 5-dən 2 çıxanda qalır 3. İndi burada sual içərisində x yazaq ki, rahat hesablaya bilək. İndi burada da 6 ilə x-i toplayanda nəsiz alınmalıdır. Ondan 2 çıxanda qalmalıdır 5. Yəni 6 plus x olmalıdır 7. X olmalıdır 1. Yəni, x 1 olur. 6 üzərinə 1 gəlir 7. 7-dən də 2 çıxır, qalır 5. Bizə x-in yerinə, yəni sual işarəsi yerinə yazılmalı olan ədəd lazım idi. Cavabımızı tapdıq 1. A variantında idi işarələdi. Keçirik 11-ci suala. Sual biraz qəliz gələ bilər. Çünki biz öyrəşmişik ki, bu şəkildə baxaq. Yəni, soldan sağa oxuyuruq deyə misallara da soldan sağa baxırıq. Yəni, ərəb olsaydıq, sağdan sola baxardıq. Çünki onlar sağdan sola oxuyur. Amma bu sualda yuxarıdan aşağı baxmağımız lazımdır. 48-in üzərinə gəlir 24-ü. Alınır 72. Sonra 72-nin ədədini yerini dəyişir, yəni tərsini çevirir, olur 27. Görürük 27 yazıb. 30-dan 15 toplayır, alınır 45. Yəni ədədini yerini dəyişir, olur 54. İndi də 20-ni 10-unu toplayacaq. Olacaq 30. 30-un ədədini yerini dəyişəndə də olur 0,3. Bu ədədlərə baxırıq. 0,3 yoxdur, amma əvvəldə 0 olanda bunu onsuz görməzdən gələ bilirik. Ona görə cavab olur 3. 12-ci suala baxaq. İlk öncə, bilək ki, 12-ci sual bizdən nə istəyir? 12-ci suala baxaq, amma ilk öncə bilək ki, 12-ci sualın şərti nədir? Şərti bu şəkildədir ki, sol tərəfdə bu fiqur verilib, sağ tərəfdə fiqurdakı o hərflərin deyə kürələrin yerləri dəyişilir. Suala görürük ki, solda belə bir fiqur verilib. Sağ tərəfdə, yəni oxla göstərilib. Sağ tərəfdə isə dairələr arasında bağlar olduğu kimi qalıb, amma yerləri sadəcə dəyişilib. Məsələn, deyək ki, burada daxilində N yazılmış dairə R-ə, P-yə və K-ya bağlıydısa, eyni ilə sağ tərəfdə də o şəkildə bağlı olmalıdır. İndi həll yoluna keçək. Həll yolu bu şəkildədir ki, yəni rahat olması üçün. İlk öncə sol tərəfdə, sonra da sağ tərəfdə hər bir fiqurdan, hər bir dairədən çıxan xətt sayını yanına yazırıq. Məsələn, R-dən 1 xətt, M-dən 2, R-dən 4, P-dən 3, N-dən 3, K-dan da 5 xətt görürük ki, ayrılıb. Eyni ilə sağ tərəfdə də xətt saylarını yazırıq.
1, 3, 5, 2, 4, 3. İndi sol tərəfdə görürük ki, bir ədəd. Bir xəttli, bir ədəd. 5 xəttli, bir ədəd, 2 xəttli, bir ədəd, bir xəttli, 2 ədəd də 3 xəttli fiqur var. Və bir ədəd olanları o dəqiqə bilə bilirik. Məsələn, bir ədəd bir xəttli vardı, elidir. Sağ tərəfdəki bir xəttli fiqur olmalıdır, e. 5 xəttli görürük, k idi. Yəni yazırıq k. 4 xəttli r idi. 2 xəttli m idi. 3 xəttlər qaldı. 3 xəttləri təxmin edə bilərik. Çünki bizdən x və y-in yerini yazılmalı olan soruşurdu. X-in yerini tapmışıq ki, k yazılmalıdır. Y-in yerini də tapmışıq. M yazılmalı idi. KM görürük. B variantında da işarələri keçirik. 13-cü suala. 13-cü sual tipində isə burada görürük toplama işarəsi var. 2 ədəd. Ortada da sanki bərabər işarəsi var. Yəni sol tərəfdəki iki fiquru toplayanda, yəni bu fiqurlar necə toplamaq olar? Üst-üstə çəkərək. Yəni sol tərəfdəki iki fiquru üst-üstə çəkəndə, sağ tərəfdəki iki fiquru da üst-üstə çəkəndə eyni fiqur alınmalıdır. Həll qaydası olaraq da indi fiqurları sadəcə üst-üstə çəkməliyik. Bir və ikinci fiquru ilk öncə üst-üstə çəkək. İkinci fiqurda xətt sayı azdır deyə deyir ki, ikincini birinci üzərinə çəkək. Məsələn, burada belə bir xətt var idi. Onu davam olaraq belə bir xətt. Üstü bu şəkildə idi. Sol tərəfdə düz xətt. Bir də sağ tərəfdə bu şəkildə xətt var. İndi belə bir fiqur alındı. İndi baxırıq ki, bu üçüncü fiqurun üzərinə hansı xəttləri əlavə eləsək, bizim çəkdiyimiz bu fiqur alınar. Həmin xəttləri bərpa edirik, o da olur bizim cavabımız. Məsələn, üst üstəsi bağlı idi, bağladıq. Belə bir əyri var idi. Bir də yuxarıda bu şəkildə əyrilər var idi. Yəni, bərpa elədi, görürük. Eyni fiqur alındı. Artıq çəkməyə başqa bir xətt yoxdur. Ondan sonra bizim burada qələmlə çəkdiyimiz hissə, üçüncü fiqurun üzərində çəkdiyimiz hissə bizim cavabımız olur. Həmin hissədə görürük. A variantında da işarələyirik, keçirik 14-cü suala. 14-cü sualda görürük 4 ədəd fiqur verilib. Ondan sonra ox qoyulub. Yəni ardıcıllıq sualdır. Şəkil ardıcıllıq. 5-ci sual soruşur. Birinci fiqurlara, ümumi olaraq baxanda görürük ki, birinci fiqurdan ikinci fiquru almaq biraz qəlizdir. Yəni, məsələn, 90 dərəcə saat əqrəb istiqamətində fırladır. Sonra saatın məsələn, 90 dərəcə saat əqrəbinin əks istiqamətində fırladır. Ondan sonra bir də güzgəçli olaraq fırladır. Yəni, bu şəkildə baxdıqda bir çətin olur. Amma belə qruplaşdırsaq, 1, 3, 5, 2, 4 də bir qruplaşdırsaq. Görürük ki, sadəcə birinci fiqurdan üçüncü fiqur almaq üçün 90 dərəcə saatin əksinə fırladım. 2-dən də 4 almaq üçün yenə 90 dərəcə saatin əksinə fırladım. 3-dən 5 almaq üçün yenə də 90 dərəcə saatin əksinə fırlatmalıdır. 90 dərəcə saatin əksinə fırladanda da bu hissə bir də orta hissədə rəngli olur. Buna uyğun cavab da görürük. Hansı variantdadır? B variantında. Onu işarələyirik, keçirik 15-ci suala. 15-ci sualda baxa bilərik ki, ya sütun üzrə, ya sətir üzrə hər bir fiqurdan bir ədəddir, ya da ümumi, yəni bu 9 kvadrat arasında hər bir fiqurdan 3 ədəddir. Fərqi yoxdur. Hər hansı bir yolla cavabımızı tapa bilərik. Məsələn, ümumi olaraq baxsaq, 3 ədəd bu fiqurdan var. Düz olan fiqurdan da 3 ədəd var. Bu şəkildə əyri olandan 2 ədəd var. Demək, o fiqurun eynisi bu hissədə sualın yerinə olmalıdır. Onun eynisi də görürük. B variantında da işarələyirik, keçirik 16-cı suala.
16-cı sualda deyilir ki, eyni ölçüdə 3 şüşə üzərində müxtəlif işarələr çəkilib. Bu şüşələr cüt-cüt üst-üstə qoyularaq aşağıdakı kimi fərqli şəkillər alınır. İkinci şüşə hansıdır? Biz ikinci şüşənin hansı olduğunu bilməyimiz üçün ikinci şüşənin iştirak etdiyi. Biz ikinci şüşənin hansı olduğunu bilməyimiz üçün ikinci şüşənin iştirak etdiyi. 2, 3, 1, 2. Yəni, bunlarda olan, amma 1 və 3-də olmayan hissəni götürməliyik. Məsələn, görürük ki, belə bir çıxıntı var. 2 və 3-ün birləşməsində, 1 və 2-nin birləşməsində. Kənarlarda, orta hissələrdə. Hər tərəfin orta hissəsində belə bir 3 bucaqlar var. Amma 1 və 3-ün birləşməsində belə bir hissə yoxdur. Onu elə bilirik ki, həmin hissə ikinci şüşədəymiş. Görürük, B və C variantlarında var, digər variantlarda yoxdur, onları çıxırıq. Ondan sonra görürük ki, belə X işarəsi 2-nin iştirak etdiyi hissələrdə var, amma 1 və 3-də yoxdur. Yəni, 1 və 3-də elə bir hissə yoxdursa, demək, həmin hissə 2-nin üzərindəymiş ki, 2, 3 və ya 1, 2-nin birləşməsində var. X olan hissədə görürük, C variantındadır. B variantında da X yoxdur deyə. B variantında X deyirik, C variantını işarələyib keçirik 17-ci suala. 17-ci sualda kvadrat idi. Bu hissədən ilk öncə qatlanıb, sonra yenə 3 bucaqlar daxilə qatlanıb, belə bir kvadrat alınıb, balaca kvadrat. Ondan sonra ortasında yenə balaca bir kvadrat kəsib çıxarır. Ondan sonra deyirik ki, fiquru açdıqda, hansı fiqur, yəni vərəqi açdıqda hansı fiqur alınmış olar? Bunu tapmaq üçün variantlarla da işləyə bilərik. Özümüz də baxıb tapa bilərik. İlk öncə özümüz baxaq, sonra variantlarla da necə baxmaq olar, onu da deyəcəm. Özümüz bunu açdıqda bu hissədə belə bir 3 bucaq düşəcək. Bu hissəyə də belə bir düz bucaq, 3 bucaq düşəcək. Sonra bunu tam açdıqda bu 3 bucaqlar simmetrik olaraq tamamlanır. Yuxarıda da eyni ilə bir kvadrat əmələ gəlir. 4 kvadrat D-bəndi olmuş olur. Amma variantlarla necə baxa bilərik? İlk öncə baxırıq ki, bu kvadrat böyük kvadrat hansı hissəsində yerləşir? Sol aşağı küncündə. Yəni, sol aşağı küncündə kvadrat kəsilibsə, eyni ilə həmin yerdə variantlarda da kvadrat kəsik olmalıdır. Y variantında görürük ki, yoxdur. 3 bucaq, onu Y variantına çıxırıq. Ondan sonra bu bağlanan hissələrdən, məsələn, burada ortadan bir dəfə bağlanmışdır. Simmetri oxu çəkdikdə, yəni həmin, tam olaraq həmin hissədən simmetri oxu çəkdikdə, fiqur simmetrik olmalıdır. Məsələn, burada B-də bu şəkildə simmetrik oxu çəkəndə sol tərəfində 3 bucaq var, amma sağında yoxdur. Simmetrik deyil həmin hissədən simmetrik oxu çəkdikdə. Onları B variantına çıxırıq. A variantında da həmin hissədən simmetrik oxu çəkdikdə görürük ki, bu hissədə kvadrat çəkilmir. Onları A variantında səhvdir. C variantında buradan simmetrik oxu çəkəndə görürük düz. Amma bu hissədən də görürük ki, bir dəfə aşağı qatlanıb 3 bucaq. Yəni, bu hissədən simmetrik oxu çəkdikdə çünki 3 bucaq orada qatlanıb aşağı, yəni bu şəkildə qatlanıb. Yəni, yuxarı açdıqda 3 bucaq bu şəkildə olmalıydı. Amma tərsinə verilir. Onu elə bilirik, C variantı deyə cavab D variantı. 18-ci sualda deyilir ki, yuxarıda 4 ədəd fiqur verilib. Həmin fiqurları birləşdirdikdə hansı variantdakı fiqur alınar? Biz fikir verdikdə görürük ki, 2 ədəd eyni fiqur var. Yəni, bu fiqurları ya bu düz olan hissədən birləşdirərik. Düz olan hissədən birləşdiririk öncə. Məsələn, bu fiqurun üzərində digərinin düz olan hissəsini çəkək. Ondan sonra bu 3 bucaq
2-3 bıçağı, yəni böyük və balaca üç bıçağı xarəkləşdiririk. Yəni iyiləşdirməyə bir yeri qalmayıb. Qəribə fiqurlar alınacaq. Ona edirik ki, bu həmin iki fiquru digər tərəflə birləşdirir. Yəni, bu şəkildə. Bu şəkildə birləşdirək. Bu şəkildə birləşdirəndə fikir versə sanki bu üç bıçağı tərsini çevirib bu hissəyə yerləşdirə bilirik. Ondan sonra balaca üç bıçağı da üzərlərinə bu şəkildə yerləşdirə bilirik. Tam olaraq yaxşı çəkməsəm də variant olaraq görürük ki, Y variantına uyğun gəlir. Onları Y variantını işarə edirik, keçirik 19-cu suala. 19-cu sualda vaz sualdır. Sol tərəfdə fiqur verilib. Sadəcə sağ tərəfdə həmin fiqurun bəzi hissələrini gizlədib. Ona görə ilk öncə damalarını bərpa edirik fiqurun. Damaları bərpa edirik ki, daha rahat bilə bilək. Hansı dama rənglənib, hansı yox. Sol tərəfdəki fiqura da baxdıqda diaqonal olaraq, yəni burada qara varsa, diaqonal olaraq bu şəkildə sadəcə qara ilə rənglənib. Yəni dama-dama fiqurdur, yəni ortası dama-dama verilib. Ona uyğun olaraq da sadəcə eynisini bura köçürməyə çalışırıq. Yəni çətin bir şey yoxdur. Rənglədiyimiz hissələr qara olacaq, digər hissələr ağ. Variantlara da baxanda görürük ki, bizim rənglədiyimiz fiqur, yəni çəkdiyimiz hissə D variantına uyğun gəlir. Onu işarələyib keçirik 20-ci suala. 20-ci sualda start və finish əks sözlərdir. İndi başlanacaq əks olan söz cavabda olmalıdır. Giriş sinonim sözüdür. Başlıq uyğun gəlmir. Mənim qədər sinonimliyi bəlkə təşkil edə bilər, amma uyğun gəlmir. Mündərizət də uyğun gəlmir. Proloq və epiloq qalır. Proloq əsərin giriş hissəsidir. Epiloq da sonluq hissəsidir. Epiloq sonluq olduğu üçün cavab olur epiloq. 21-də at və maşın verilib. Eyni ilə Şama aid olan nə olacaq? Həmin sözü soruşur. At maşın arasındakı əlaqə odur ki, əvvəllər at istifadə olunurdu, indi maşın istifadə olunur. Yəni, müasir formasıdır. Əvvəl işıqlandırma məqsədiylə şam istifadə olunursa, indi həmin məqsədlə lampa istifadə olunur, ona cavab olur C variant. Ola bilər at başqa məqsədlərlə də istifadə olunsun, amma nəqliyyat vasitəsi kimi əvvəl at istifadə olunurdu, indi əsasən maşın istifadə olunur. Şam da əvvəl istifadə olunurdu, indi əsasən lampa istifadə olunur. Ola bilər bəzi yerlərdə at istifadə olunsun, eyni ilə bəzi yerlərdə şam da istifadə olunur. Ona görə lampa tam uyğun cavab olmuş olur. 22-də sözləri bərpa eləməliyik. A variantı Axund, B variantı Məkkə, C variantı Mədinə, D variantı Kərbala, E variantı Məşəd. Gör ki, 4-ü şəhərdir, 1-i deyil, ona görə cavab olur. A variant. 23-ə baxaq, sözlər olur. Latın. B variantı Türk. C variantı Alban. D variantı Alman. E variantı İngiliz. Burada cavab A variantı olur. Niyə A variantı olur? Çünki Türk, Alban, Alman, İngiliz. Bunların həm də ölkəsi var, amma Latınların ölkəsi yoxdur deyə cavab olmuş olur. Latın. Yalnız dilləri var. 24-cü suala baxaq.
24-cü halda edilir ki, E, F, G, H yazıçıları tərəfindən 1960, 70, 80, 90-cı illərdə yazılmış M, K, S, T kitabları ilə əlaqələr aşağıdakılar məlumdur. Bir, bu 4 kitab nömrələnərək soldan sağa yanaşı düzülmüşdür. Nömrələyək öncə 1, 2, 3, 4. Ondan sonra dedilir ki, 1990-cı ildə yazılmış kitab, kitabın müəllifi Y-dir. Buraya yazaq özüm üstün qeyd kimi, 1990-Y. Ondan sonra deyilir, 3 nömrəli kitabı yazan G-dir. Yuxarıda yazaq müəllifini G. Ondan sonra deyilir, 1960-cı ildə yazılan kitab S-dir. 1960 S. Niyə Y-ni sağa yazmışdım S-i sola? Çünki S kitabdır, Y müəllifdir. Sonra deyilir, Y-nin kitabı 1980-ci ildə yazılan kitabın sağında, T-nin solundadır. Aşağı baxdıqda Y-nin kitabı deyilir. 3-ə yazılmaz, çünki 3 G-nin kitabıdır. 4-ə yazılsa, deyək ki, Y-ni 4-ə yazsaq, yenə uyğun gəlməz. Çünki deyilir ki, birinin sağında, birinin solundadır. 4-də yazılsaq, solunda hansısa kitab olar, amma sağında olmaz. Eyni qayda ilə 1-ə də yaza bilmərik, onda solunda kitab olmur. Demək, Y-nin kitabı 2-ci sıradadır. Sonra deyilir, 1980-ci ildə yazılan kitabın sağında. Demək, birinci kitab yazılıb 1980-də. Yenə deyilmişdik, yeni kitab 1990-da yazılıb. Onu da yazıq üzərinə. Bir də T-nin solunda da yazılıb. Y T-nin solunda atsa, üçüncü kitab dolmuş olur T. Sonra deyil, aşağıdakilərdən hansı mütləq səhvdir? Deyil, bir nömrəli kitab 1980-ci ildə yazılmışdır. Baxırıq ki, elə bir qeydimiz var. Bu mütləq olaraq doğrudur. B-də deyilir, G-nin yazdığı kitab T-dir. Elə qeydimiz də var. Mütləq olaraq doğrudur. C-də deyilir, 2 nömrəli kitab S-dir. Bu mütləq olaraq səhvdir. Çünki 2 nömrəli kitabı Y yazıb, neçənci ildə 1990. O yuxarıda qeyd vardı ki, S 1960-da yazılıb. İllər uyğun gəlmədiyinə görə C mütləq olaraq səhv. Cavabımızda C variantı. D ilə Y-yə yenə baxaq. D-də deyilir, F-in yazdığı kitab M-dir. Görür ki, elə bir məlumatımız yoxdur. Səhv də ola bilər, düz də ola bilər. Bizdə mütləq səhv soruşurdu. Ona Y-yə baxırıq. 1960-cı ildə ki, deyir, 1960-cı ildəki kitabı H yazmışdı. Belə bir məlumatımız da yoxdur. Səhv də ola bilər, düz də ola bilər. Ona görə D və Y-yə dəymirik. Cavabımız olur C variantı. Bununla da bu dəfəki quizimizin sonuna çatdıq. Sağ olun, gələn görüşlərə dək.